yılan balası anasından ayrı düşüb. Bunu özlüyümdə cavab tapdı. Yəqin çaya sel gələndə çay daşıb. Həmşə cümdə dəyərmanın yan yörəsində dolaşan yılanların da çoxsunu sel tökətdir ki, boğazı elə şişib ki, boğazından bir qurtum su da keçir. Yaxında uzaqda nə həkim? Deməli, biz oxuyub anlama mətni üzrə, sürətli oxuma mətni üzrə iş gördük. Uşaqlar mətni oxudular və indi mən uşaqlara oxuduqları mətnləri nə dərəcədə anladıqlarını yoxlamaq üçün suallar verəcəm. Verirəmmi? Və biz əl qaldıracağıq. Görək, dinləməmiz hansı səviyyədədir? Etdik. Hekayədəki qocanın adı nədir? Aha, hekayədəki qocanın adı nədir? Xoşunuza gəldi? Gəldi! Ay, bak.